Müasir Şəmkir şəhəri. Almanlar ona Anifet və ya Anino deyirdilər. Bizim üçün isə o sadəcə Şəmkirdir. Azərbaycanın ilk gəncləri 200 il öncə təsadüf edən bu xalqın ilk iki koloniyasından biri Şəmkirdəki Anifet qəsəbəsi olmuşdur. Hal-hazırda dayandığımız Alman Lituran Kilisəsi 1909-cu ildə Almanlar tərəfindən Almanların ibadət edilməsi üçün inşa edilmişdir. XIX əsrdə Azərbaycanın, eləcə də Şəmkirin tarixində çox mühüm bir hadisə baş verdi. Belə ki, Almaniyadan Rusiyaya köçürülən Almanların bir hissəsi Azərbaycana köçürülürdü. Ona görə ki, 19-cu əsrdə Azərbaycan Rusiyanın ucqar müstəmləkəsi idi. 1817-ci ildə General Yermolovun başçılığı altında ilk Alman dəstələri Gəncəyə gəldi. Və bu dövrdən sonra Azərbaycanda cəmi 8 Alman koloniyası yarandı ki, bunun da 3-ü Şəmkirdə məskunlaşdı. Georgsfeld, Annenfeld və Egeyfeld. Dayandığımız Alman Lüteran Kilisəsi məhz Annenfeld-də inşa edildi 1909-cu ildə. Georgsfeld indiki Çınarlı qəsəbəsidir. 1888-ci ildə əsası qoyuldu. Nəhayət 1906-cı ildə Gürcüstanlı Almanlar İrmaşlıya gəldi, indiki İrmaşlıya və orada Egeyfeld koloniyasının əsasını qoydular. 1941-ci ilə dək təyinatı üzrə istifadə edilib. Lakin 2-ci Dünya Müharibəsinin başlaması ilə Almanların da SSR-də, o cümlədən Qafqazda ağır günləri başlamışdır. Ümumiyyətlə, Almanlar 122 il, yəni 120 ildən artıq Şəmkirdə yerli əhali ilə dostluq şəraitində yaşadılar. Əməksevər xalq idilər. Nəhayət 1941-ci il 2-ci Dünya Müharibəsi zamanı Stalinin xüsusi fərmanı ilə Şəmkir ərazisindən deportasiya olundular. Almanların sürgündən sonra kilsə olaraq istifadəsinə ehtiyac qalmayan abidə bir müddət mədəniyyət evi, sonra müəllimlər evi kimi fəaliyyət göstərmişdir. Ötən əsrin 80-ci illərində isə Tarix Diyarşünaslıq Müzeyi kimi fəaliyyətə başladı. Kilsədə ilk təmir işləri 80-90-cı illərdə, növbəti təmir işləri isə 2011-2012-ci illərdə aparılmışdır və tarixi abidə yalnız bundan sonra öz əzəmətini geri qaytarıb. Alman-Azərbaycan dostluğu davam eləyir və dünyanın müxtəlif yerlərində, o cümlədə Almaniyada yaşayan almanlar 1909-cu ildə tikilmiş bu kilisiyə gəlirlər və öz ibadətlərini həyata keçirirlər. Kilsənin ən hündür və görkəmli yerində isə ən böyük musiqi aləti olan orqan quraşdırılmışdır. Onun materialları Almaniyadan sifariş edilib və İtaliyada yığılıb. Kilsənin daha bir unikal hissəsi isə taxtadan hazırlanmış böyük giriş qapısıdır. Qapının bir neçə dəfə təmirə ehtiyacı olduğu üçün bir neçə ustaya müraciət olunub. Lakin sonda daha keyfiyyətli təmir üçün Almaniyaya göndərilib və orada təmir etdirilmişdir. Maraqlıdır ki, bu qapıların 100 ildən artıq yaşı olmasına baxmayaraq, ağır kilsə qapıları bu gündə bir toxunuşla açılıb bağlanır. Azərbaycanın bu bölgəsində müsəlmanlarla bərabər xristianlar da birgə ibadət edirlər.